Yağış var ki yağar səhraya dərman eyliyər dərman. Yağış var ki bəladır yaxsa leysan eyliyər leysan. Külək var ki əsər məlhəm kimi ən isti günlərdə. Külək var ki bir anlıq qopsa tufan eyliyər tufan. Günəş var ki qarın altındakı gül can alar ondan. Günəş var ki səni səhrada qurban eyliyər qurban. Dəniz var ki Musanı qoruyar qoynunda Firondan. Dəniz var ki boğar Fironu üsyan eyliyər üsyan. Adam var ki onu görcək qiyamət istəyər gəlsin. Adam var ki onun eşqi ilə dövran eyliyər dövran.